Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Avtomobil nəqliyyatı ilə yük və sərnişin daşınması, o cümlədən taksi fəaliyyəti ilə məşğul olan şəxslərin COVID-19-a qarşı peyvənd olunması və ya immunitet sertifikatına sahib olmaları xidmətə cəlb olunan polisin nariyyət qrupları tərəfindən seçmə yolu ilə yoxlanılacaq. Yeni Sabah xəbər verir ki, bunu trendin sorğusuna cavab olaraq Daxili İşlər Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru Elşad Hacıyev deyib. O bildirib ki, stasionar postlarda və yollarda avtopatrolda xidmət aparan yol polis xidmət əməkdaşları tərəfindən bu qayda və tələblərə əməl edilməsi diqqətdə saxlanılacaq. İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsinə uyğun olaraq epidemiya əleyhinə rejimin sanitariya giyena və karantin rejimlərinin pozulmasına görə fiziki şəxslər 200 manatdan 400 manata dək məbləğdə, vəzifəli şəxslər 4000 manatdan 5000 manata dək məbləğdə cərimə edilir. Yaxud işin hallarına görə xətanı törədənin şəxsiyyəti nəzərə alınmaqla bir aya dək müddətə inzibati həbs tətbiq olunur. Hüquqi şəxslər 5000 manatdan 11000 manata dək məbləğdə cərimə edilir. Qeyd edək ki, oktyabrın 1-dən avtomobil nəqliyyatı ilə yük və sərnişin daşınması ilə məşğul olanlardan, o cümlədən taksi sürücülərinin ikinci doza peyvənd olunmalarına dair COVID-19 pasportu tələb olunacaq. Həmin tarixdən etibarən COVID-19 pasportu olmayan taksi sürücülərinin müəyyənləşdirilməsi istiqamətində reydlər keçiriləcək, məndə məsləhət görürəm, vaksin mütləq vurdurur.